Hər kəsi xəbər bələdçisi kanalından salamlayırıq. Qarabağla bağlı mütəmadi xəbərlər verdiyimizə görə erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib, şərh bölməsində Qarabağ Azərbaycandır yazın. Qazaxıstanın Cambul vilayəti polis idarəsinin rəisi bölgənin komendatı general-mayor Janas Süleymanov intihar edib. KMAZ reporta istinadən xəbər verir ki, onun meydi yaşadığı evdə aşkarlanıb. Qazaxıstanın hüquq mühafizə orqanları ölkədə baş verən ixtişaşlarla bağlı Süleymanov barəsində cinayət işi açıb. Məlumata görə Cambul vilayətinin Taraz şəhərində etirazçılar polis idarəsi binasını yandıraraq orada saxlanılan tabel silahları ələ keçiriblər. Bu hadisəyə görə Süleymanovu tribunal gözləyirmiş. General-mayor bu məlumatı öyrənəndən sonra özünü güldəliyib. Kazinformun məlumatına əsasən Almatının Turksib rayonu polis idarəsinin rəis müavini polkovnik Tanat Nazanovun meyti ilə kabinetdə aşkarlanıb. Onun ölüm səbəbi hələlik məlum deyil. Qeyd edək ki, Janas Süleymanov 1962-ci ildə Qazaxıstanın Qaraqanda vilayətində anadan olub. 1980-ci ildə Daxili İşlər Nazirində fəaliyyətə başlayıb. O, 2020-ci ilin fevralında Cambul vilayəti polis idarəsi rəis təyin edilib. Uğurlu xidmətə görə orden və medalla təltif olunub.